Kazandakı atışmada şagirdlər məktəbin pəncərəsindən tullanıb. Rusiyanın Kazan şəhərindəki məktəbdə baş vermiş atışma zamanı şagirdlər canlarını qurtarmaq üçün özlərini məktəbin pəncərələrindən atmağa məcbur qalıblar. Yaxınlıqdakı binalardan birindən çəkilmiş video görüntülərdə iki şagirdin özünü binanın 3-cü mərtəbəsindən atdığını görmək olur. Bu zaman ateş sesleri eşidilir. Digər şagirdler aşağı mertebedeki pencerelerden atlayarak kaçmağa çalışıblar. Son məlumata görə atışmada 13 nəfər həlak olub. Ateş açan şəxs saxlanılıb.